Cahangir Əsgərovun birinci müavini Sabir İlyasovun oğlu Elmar İlyasov da Londonda aviasiya ilə bağlı iki şirkətin rəhbəridir. Elmar İlyasov İngiltərə vətəndaşıdır. Bu ölkədəki şirkətlərini 10 il bundan əvvəl təsis edib. Bu barədə araşdırmacı jurnalist Cavanşir Həsənli sosial şəbəkə hesabında yazıb. Onun sözlərinə görə 1972-ci il təvəllüdlü Elmar İlyasov Londondakı şirkətlərini 22 mart 2010-cu il tarixində Britaniya şirkətlər evində qeydiyyatdan keçirib. Bunlardan biri Fly Baku Limited tip Dortmund tipli kampaniyadır. Bu tip şirkətlər fəaliyyətsiz şirkət hesab olunur. Onlar ticarət reyestrinə daxil edilir. Adı, nizamnamə sənədləri, qeydiyyata alınan ölkənin qanunvericiliyinə uyğun olaraq hüquqi şəxsin digər atributları vardır. Lakin şirkətin dövriyyəsi olmur. Daha doğrusu pasiv şirkətlər maliyyə hesabatlarını ümumiyyətlə təqdim etmirlər və ya da məhdud bir şəkildə təqdim edirlər. Bu maliyyə hesabatlarının tələb olunduğu ölkələrdə xərcləri azaltmağın bir yoludur. Maraqlıdır ki, eyni adlı Azərbaycanda da səyahət şirkəti fəaliyyət göstərir. Fly Baku Travel məhdud məsuliyyətli cəmiyyəti Bakıda 2016-cı ildə dövlət qeydiyyatına alınıb. Azal vitse-prezidentinin Londonda qeydiyyatda keçirdiyi digər şirkət Air 50 Limited hava nəqliyyatı ilə bağlı müvafiq xidmətləri həyata keçirir. Şirkətin 2019-cu il maliyyə hesabatına görə aktivləri 434.246 funt sterling göstərilib. Hər iki şirkət Devonshire House 582, Honeypot Lane, Stanmore, Midlexis HE7 1GS ünvanında hüquqi qeydiyyatdadır. Sabir İlyasov 16 may 2008-ci ildən Azalın birinci vitse-prezidenti təyin edilib. O, bu ilin əvvəlində 2-ci dərəcəli vətənə xidmətə görə orden ilə təltif edilib. Məsələ ilə bağlı qarşı tərəf kimi adları çəkilən şəxslərin də münasibətini dinləyib ictimailəşdirməyə hazırıq.